Tibb ərazi bölmələrini idarə etmə birliyinin tabeli tibb müəssisələrinə yeni rəhbər şəxslər təyin edilib. Doğru Xəbər Azərbaycan bildirir ki, bununla bağlı təbib məlumat yayıb. Bildirilib ki, təbibin icraçı direktoru Vüqar Qurbanovun təqdimatı ilə bəzi tibb müəssisələrinə yeni direktorlar təyin edilib. Belə ki, Ağdaş rayon mərkəzi xəstəxanasına İntiqam İbrahimov, Cəlilabad rayon mərkəzi xəstəxanasına Namiq Həsənov, Kürdəmir rayon mərkəzi xəstəxanasına isə Elçin Bilalov direktor vəzifəsinə təyinat alıb. Qeyd edək ki, İntiqam İbrahimov ixtisasca otolorinqoloq, yəni burun, boğaz, qulaq həkimidir. Namiq Həsənov cərrah, Elçin Bilalov isə ixtisasca terapevtdir. Məlumat üçün onu da bildirək ki, yeni direktorlar kollektivə təqdim olunub və onlar artıq vəzifələrinin icrasına başlayıblar.